Xocalı rayonunda düşmənə ağır zərbə endirilir. Xəbər verdiyimiz kimi ordumuzun dəqiq atəş zərbəsi nəticəsində Ballıca məntəqəsində yerləşən ermənilərə məxsus mərkəzi silah-sursat anbarı məhv edilib. Axaraz xəbər verir ki, Ballıca Xocalı rayonunun inzibati ərazi vahidliyinə daxildir. Ermənilər oranı Ayqestan adlandırır. 1992-ci ildən Ermənistan silahlı qüvvələrinin işğalı altındadır. 2005-ci ildə Dağlıq Qarabağda keçirilən əhalinin siyahi alınmasına əsasən, Ballıca kəndinin əhalisinin faktiki sayı 1071 nəfər, qeydiyyatdakı əhalinin sayı isə 1091 nəfər təşkil edirdi. Xocalı rayonunun söz gedən kəndi Ballıca çayının sol sahilində, Qarabağ silsiləsinin ətəyində yerləşir. Adını ərazidəki eyni adlı çaydan alıb. Yaşayış məntəqəsi 19-cu əsrədək Gəncə qəzasındakı Əhmədbəyli kəndinin əhalisinin yaylağı olub.